Türkiye'nin Qars vilayetinde dövlət binasına silahlı hücum olub. Statistika Komitesinin Qars bürosunda işleyen bir şəxs 6 nəfəri avtomat silahdan açdığı ateşlə öldürdükdən sonra intihar edib. Ölənlər arasında büronun rəisi Mehmet Tolonun da olduğu bildirilir. Hücumcu binada 40'a yaxın adama ateş açıb. Bir nəfərin ağır yaralandığı bildirilir. Hadisə yerinə gələn polis ərazidə geniş təhlükəsli tədbirləri görüb. Hücum edənin şəxsiyyəti artıq müəyyənləşib. Onun elə Statistika Komitesinin Qars bürosunda psixolog işleyen Veysi Erin olduğu bildirilir. Həmin şəxs insidentdən bir müddət əvvəl işdən azad edilmiş.